Boş şeydir bu. Psixoloji insan beyninə yer edir ki, bu məni divjeniyə salır. Bu boş şeydir. Onun momenti gələndə mən öz balamı belə qurban verərəm onun yolda. Yəni tək mən onu versin, nə vurum. Xəbər tutandan sonra hamı insanla uzaqlaşır. Dost, tanış, eləməyən insanlara, eləyən insanlar heç. Hamısı həyatı və toplaşır ki, o təzə narkoman var başımda. Nə bilmə, hamısı maşın, pul, bütün işlədiklərimiz, hamısı getdilər onun. Narkotika. Burada bax, məsəl üçün qızlar var, oturub söhbət eləyirik. Deyir ki, bir dəfə çıxdığım günü kayf eləyəcəm, soxacam, hə, başında kayf eləyəcəm, vüsyo day sonra. Deyirlər ki, məni vadar elədilər, məcbur elədilər. Xeyr, nə narkotikdə, həyata heç bir şeydə məcbur olmur. İnsan özü könüllü eləyir. Deyir, narkomanın andına inanmaq olmaz. Çox adam bu sözü deyir. Amma boş söhbətdir. Mən onu eləyəndən sonra itirməkdən qorxduğum nə var idisə, hamısını itirdim. Yox, mən bir səfərim çıxacam. Çıxacam. Mən bir səfər çıxacam 100%. Yox, belə şey olmaz, mən atamı itirirəm. İtirirəm, yox, özü itirmişəm. Bir dəfəsi yoxdur da, bunu bir dəfə elədin, gələcəksən də alacaq. Rusun bir sözü var, boşu narkomanın ibubayt, yəni keçmiş narkoman olmur. Axşam uca idim, dedi, daha şu diyana bilməm, uca. Lomka da belə bir şeydi ki, vaxt keçdikcə daha da insanın canın gücünü alır. Vaxt keçdikcə daha da güc alır. Axı, heç nəsizsən, atmamısan, heç nə eləməmsən, kömək eləyən bir şey eləməmsən, axı. Diriləsən. Başım, axır məcbur oldum da, can ağrısından uca nəfəsim gedib, uca dura bilmirəm. Axır atama dedim ki, ayda belə-belə şeylər eləmişəm. Hə, atam dedi ki, sən, başımda mən evə bağladılar, məni məktəbdən çıxartdılar, əlimə, ayağımı kravata bağladılar. Başım, birinci dəfə, şükür Allaha ki, onda çox eləməmişdim, onda ağrıdan tez çıxdım, düzəldim. Deyirlər ki, məni vadar elədilər, məcbur elədilər. Xeyr, nə narkotikdə, həyatda heç bir şeydə məcbur olmur. İnsan özü könüllü eləyir. Amma aslılıq, bəli, məcburən yaranır. Amma bəli, o mənə məcbur eləmədi. Sadəcə o təklif elədi, həm də ki, dedi ki, bunu eləsən, necə deyim də, heç nə, sən, həyatda sən heç nə, türkçənin sözü var, umurunda olmayacaq. Gerçəkdən deyil olur. Adamın xoşuna gəlir ki, nə gözəl bir deliyim filan, elə bir, heç vaxt düşünmürsən ki, bu sənin canını yarım can eləyir, bu sənin. Mən onu eləyəndən sonra itirməkdən qorxduğum nə var idisə, hamısını itirdim. Gözəl həyatımı, vücudu, bəzi görkəmlərin, nə bilim, hər bir şeydə, pulun da onun yolunda gedir, canın da onun yolunda gedir, hörmətin də onun yolunda gedir. O insana mənfilikdən başqa heç nə gətirmir, heç bir müsbət heç nə gətirmir. Deyirsən ki, onu eləyəndə gözəl anlar yaşayıram. Xeyr, əslində sən onda pis anlar yaşayırsan. Bir şeyin ki, gözəlliyi 20 dəqiqə çəkir. Lap 1 saat çəkir və yaxud da ki, 24 saat çəkir. 24 saatdan sonra, yəni indi Allah göstərməsin, amma içimizdə qızlar var idi ki, o iğnə vururdu. Yəni deyirdi, onun momenti gələndə, mən öz balamı deyirdi, belə qurban verərəm onun yolda. Yəni tək mən onu versin, nə vurum. Bəlkə mənim oğlum oxuyub bir gözəl gələcəkdə vəzifə sahib olasıydı. Amma mənim düşünmədən atdığım belə bir səhv addım onun gələcək həyatını tamamilə koradı. Yəni məhv elədim də, özüm öz evladımın həyatını məhv elədim. İnsan bəzən ümidlərini itirirlər ki, bir Rusun bir sözü var, boşu narkomanın ibubayt, yəni keçmiş narkoman olmur. Ola bilməz. Yəni deyirsən, bu keçmiş aktyor idi, indi müğənnidir, bu keçmiş aparıcı idi, indi nə bilim, kino rejissordu. Amma yəni keçmiş narkomandır. Narkoman elə narkomandır. Düzdür, haradasa haqlıdırlar. Amma narkomanın da, narkomaniyanın da dərəcələri var. Düzdür, sifdə insanın xoşuna gəlir. Sənə elə gəlir ki, necə deyim, bütün işləri düzələ bilərsən. Dünya sənin, yəni necə deyim, əlvin içindədir, yəni sənin ürəyin nə isə onu eləyə bilərsən. Amma bunun sizə bu düşüncə səndə 20 dəqiqə sürür. 20 dəqiqədən sonra yenə həyatın yükü sənin çiynində, yəni əvvəlki insansan. Amma bu sifdə başlayanda belə olur. Bir dəfə elə eləmərsən daha sonra, bir dəfə eləyəndən sonra, yəni bir dəfəsi yoxdur da, bunu bir dəfə elədin, gələcəksən də alacaq. Çarşı sən eləyirsən. Mən də elədim, düşdüm bəlaya. Daha nələr gedmədi işim, maşına, başqa işlərdə də işləyirdim.